Çindəki Çunnan dağlarının ətəyində yerləşən bu məbəddəki ağacın 1400 yaşı var. Ginko adlı ağacı əhəmiyyətli edən xüsusiyyət isə onun yaşı deyil, payızda tökdüyü yarpaqların ortaya çıxardığı əsrarəngiz mənzərədir. Ağacın məşhurluğu o qədər yayılıb ki, minlərlə adam hər payız fəslində bu mənzərəni görmək üçün ölkənin və dünyanın dörd bir yanından buraya səfər edir. Noyabr ayının sonlarında ağacın yarpaqları məbədi sarı rəngə boyaması ilə əlaqədar insanlar bura Qızıl Okean adını veriblər.